Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xəbər verdiyimiz kimi, küçədə bir şəxs müğənni Nigar Camala hücum edib. Axşam az xəbər verir ki, həmin şəxs video açıqlama yayaraq baş verənlərdən bəhs edib. O bildirib ki, Nigar onun ünvanına nalayiq sözlər işlədib. Sosial şəbəkədə Nigar Camal tərəfindən videom yayılıb. Uzun müddət dövlətə xidmət etmişəm. Qadına kişiyə necə hörmət edilməlidir, gözəl bilirəm. Həmin xanım siqnal verdi. Pəncərəni endirdim ki, nə olub? Nalayiq ifadələr işlətdi. Onu mən dilimə gətirmək istəmirəm. Yaxınlaşdım ona, gördüm video çəkir. Bildim ki, paylaşacaq. Qarşısını kəstim, pəncərəsini döydüm ki, nə olub? Niyə video çəkirsən? Deyirəm, qadındır, çıxıb getsin. Amma maşınımı videoya niyə çəkirsən? Soruşanda isə sürüb qaçdı. Mən də əlimi güzgüsünə atdım əsəblə. Güzgüsü qırıldı. İndi heç kim demir, niyə maşından düşdü, güzgünü vurdu. Söhbətin için bilmədən danışırsınız. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Nurlan Əliyev axşam az açıqlamasında həmin şəxsin saxlanıldığını bildirib. Barəsində araşdırma aparılır. Araşdırmanın nəticəsindən asılı olaraq əmələ hüquqi qiymət veriləcək, deyə Nurlan Əliyev əlavə edib. Qeyd edək ki, Nigar Camal video paylaşaraq bildirib ki, yolda gedərkən bir nəfər onun avtomobilinin qarşısını kəsib. Daha sonra həmin şəxs maşından inərək Nigara yaxınlaşıb. Nigar pəncərəni açmadıqdan sonra sürücü onun maşınına zərbələr indirib.